Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin bəzi regional idarələri yenidən formalaşdırılacaq. Qurumdan verilən məlumata görə, işğaldan azad olunmuş ərazilərdə təmizləmə əməliyyatlarının miqyasının genişləndiyini nəzərə alaraq, təhlükəsizliyin təmin olunması və baş verə biləcək bədbəxt hadisələrin qarşısının vaxtında alınması üçün Anamanın Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Xocavənd, Ağdam, Şuşa, Tərtər, Kəlbəcər və Laçın regional idarələri yenidən formalaşdırılacaq. Amma bu regional idarələrin tərkibində fəaliyyət göstərəcək həkimlərin işə dəvət olunduğunu da açıqlayıb. Şuşada abidələrin görkəminin dəyişdirilməsi və uçurulması qadağan edildi. Şuşa şəhərinin ərazisində abidələrin tarixi memarlıq və bədii estetik görkəminin dəyişdirilməsi, abidələrin uçurulması və ya onlar üçün təhlükə yarada biləcək hər hansı fəaliyyətin həyata keçirilməsi qadağan edilir. Bu, Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsində öz əksini tapıb. Mayın 14-də parlamentin mədəniyyət, hüquq siyasəti və dövlət quruculuğu, iqtisadi siyasət, sənaye və sahib və Regional Məsələlər Komitəsinin birgə iclasında müzakirə olunacaq. Müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi orqan, vəzifəli şəxslərə, fiziki və hüquqi şəxslərə, Şuşa şəhərinin ərazisində yerləşən abidələrə təhlükə yaradan işlərin məhdudlaşdırılması və ya dayandırılması ilə bağlı yazılı göstərişlər verə bilər. Yazılı göstərişin məzmunu, habelə təhlükənin aradan qaldırılması tədbirləri, onların həyata keçirilməsi qaydası və müddəti müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi orqan tərəfindən müəyyən edilir. Şuşa şəhərinin ərazisində ekoloji təmiz nəqliyyat vasitələrinə üstünlük veriləcək. Müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum Şuşa şəhərinin ərazisində qadağan olunmuş sahibkarlıq fəaliyyəti növlərinin siyahısını müəyyən edəcək. Bu, Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsində öz əksini tapıb. Layihəyə əsasən Şuşa şəhərinin ərazisində onun inkişafına yönəlmiş infrastrukturun, investisiya qoyuluşu və investorların fəaliyyəti üçün şəraitin yaradılması təmin ediləcək. Şuşa şəhərinin ərazisində onun tarixi, mədəni, elmi, estetik, rekreasiya dəyərlərinə xələl gətirə bilən abidələrə və ya təbii landşafa, ekoloji mühitə təhlükə yarada bilən sahibkarlıq fəaliyyəti növləri ilə məşğul olmaq qadağan ediləcək. Eyni zamanda Şuşa şəhərinin ərazisində nəqliyyat infrastrukturunun, o cümlədən şəhərin hissələrinə giriş-çıxışın təşkili müvafiq icra hakimiyyəti orqanı tərəfindən həyata keçiriləcək. Şuşa şəhərinin ərazisində ekoloji təmiz nəqliyyat vasitələrinə üstünlük veriləcək və onlardan istifadəyə təşviq ediləcək. Şuşa şəhərinin ərazisində mövcud olan yollarda və ya şəhərin mühafizə zonasından keçən yol sahələrində nəqliyyat vasitələrinin hərəkəti abidələrin qorunması üçün təhlükə yaradarsa, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən həmin yollarda nəqliyyat vasitələrindən istifadəyə məhdudiyyət tətbiq edilə və ya bu cür istifadə qadağan edilə bilər. Masallı rayon Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyində baş vermiş qanunsuzluqlarla bağlı rayon prokurorluğuna vətəndaş müraciəti daxil olub. Masallı rayon prokurorluğundan verilən məlumata görə, bununla əlaqədar aparılmış araşdırma zamanı müəyyən edilib ki, 2019-2020-ci illərdə işə götürülərək, ictimai işlərə cəlb edilmiş işçilərin bəziləri qismən işə gəlib, digər qismi isə ümumiyyətlə işə gəlməyib. Nəticədə həmin əməkdaşlara cəmi 32 min manat məbləğində əmək haqqı ödənilib. Bundan başqa, birliyin aktından məlum olub ki, həmin qurumun balansında olan avtomobillərin 3700 manat dəyərində ehtiyat hissələri əsassız silinib. Faktla bağlı, Masallı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.2.3 şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə mənimsəmə və 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə cinayət işi başlayıb. Hazırda iş üzrə istintaq hərəkətləri aparılmaqla cinayət əməllərinə yol vermiş şəxslərin müəyyən edilərək istintaqa cəlb edilmələri təmin ediləcək.
Dövlət sərhəddinin etibarlı mühafizəsinin təmin edilməsi və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində sərhəd mühafizə və əməliyyat axtarış tədbirləri davam etdirilir. Dövlət sərhəd xidmətindən verilən məlumata görə, xidmət əməkdaşlarının sayıqlığı nəticəsində ümumi çəkisi təxminən 20 kilogram 454 gram narkotik vasitəyə bənzər maddələrin dövlət sərhəddindən qaçaqmalçılıq yolu ilə Azərbaycan Respublikasına keçməsinin qarşısı alınıb. Mayın 20-sində sərhəd qoşunlarının Horadis sərhəd dəstəsinin Beyləqan rayonu Əmirzeydli kəndi yaxınlığında yerləşən sərhəd zastavasının ərazisində sərhəd naryadı tərəfindən içərisində 3 nəfər olan Niva markalı 10 BF 055 dövlət nömrə nişanlı avtomobilin əraziyə yaxınlaşması, 2 nəfər şəxsin avtomobildən düşərək özlərini şübhəli aparmaları sərhəd naryadının diqqətini cəlb edib. Əkin sahəsinə yaxınlaşaraq oradan bağlama götürüb uzaqlaşmağa cəhd edən şübhəli şəxslər sərhəd naryadının dayan əmrinə tabe olmayaraq ərazidən uzaqlaşmağa çalışarkən saxlanılıblar. Bakı şəhər sakinləri 1998-ci il təvəllüdlü Məmmədov Aslan Bəxtiyar oğlu və 1997-ci il təvəllüdlü Məmmədov Ümid Nazim oğlu olmaları müəyyənləşdirilmiş şəxslərin üzərindəki bağlamaya baxış keçirərkən içərisində ümumi çəkisi 8 kilogram 684 gram narkotik vasitəyə bənzər maddə, 7 kilogram 700 gram tiryək, 984 gram heroin aşkar olunaraq götürülüb. Hadisə yerində olan avtomobilin sürücüsünün İmişli şəhər sakini İsmailov Coşqun Şayıq oğlu olması müəyyən edilib. Peyvənd istehsal edən şirkətlər kasıb ölkələrə bu il və qarşıdakı il üçün 3,5 milyard doza COVID-19 peyvəndi vəd ediblər. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə bugün G20 ölkələrinin Qlobal Səhiyyə Sammitinə qatılan Pfizer, Moderna və Johnson & Johnson şirkətlərinin təmsilçiləri bildirib. Amerika Birləşmiş Ştatlarının dərman şirkəti Pfizer'ın icraçı direktoru Albert Bourla bildirib ki, şirkət tərəfindən 2021-ci ildə 1 milyard doza olmaqla qarşıdakı 18 ayda 2 milyard doza COVID-19 peyvəndi bu ölkələrə çatdırılacaq. Moderna'nın icraçı direktoru Stefani Bansel isə rəhbərlik etdiyi şirkətin bu il üçün 95 milyon, gələn il üçün isə 900 milyon doza peyvənd çatdıracağını bildirib. O qeyd edib ki, bu peyvənd dozaları COVAX mexanizmi çərçivəsində çatdırılacaq. Johnson & Johnson şirkətinin icraçı direktorunun müavini Paul Stoffels isə deyib ki, şirkətin 2021-ci il üçün COVAX'la razılaşdırılacaq araşdırmasına əsasən kasıb ölkələrə 200 milyon doza ayrılıb və əlavə 300 milyon doza ilə bağlı müzakirələr gedir. Bildirilir ki, peyvəndlər bu ölkələrə öz qiymətinə və ya indirimlə veriləcək. Türkiyənin təhsil naziri Ziya Səlçuk Azərbaycana səfər edəcək. Səfər mayın sonunda baş tutacaq. Ziya Səlçuk Azərbaycan rəsmiləri ilə görüşəcək. Görüşlərdə iki ölkə arasında elm və təhsil sahəsində əməkdaşlıq məsələləri müzakirə olunacaq. May ayının 20-sində Avropada yaşayan bir qrup Azərbaycanlı mühacir İsviçrənin Cenevrə şəhərində BMT-nin binası önündə siyasi məhbusları azadlıq tələbi ilə aksiya keçiriblər. Aksiyada həmçinin tərtər hadisələri zamanı zərər çəkmiş vətəndaşların, ikinci vətən müharibəsi qazilərinin tapdalanmış haqlarının bərpa olunması tələb olunub. Bu günləri biz İsviçrənin Cenevrə şəhərində BMT-nin binasının qarşısında siyasi fəallara və Müslüman Birliğinin rəhbərinə və digər Müslüman qardaşlarımıza azadlıq tələb edirik. Azadlıq Azərbaycanda hər bir vətəndaşın haqqıdır. Vətəndaşlar çıxır, iş tələb edirlər, uşaq pulu tələb edirlər, haqlarını tələb edirlər. Lakin bu icra başçıları, polis rəisləri, nazirləri insanları şərləyərək, polislə qorxuzaraq haqlarını pozurlar. Və hal-hazırda şərlənən və həbsdə olan blogerlər, jurnalistlər, Müslüman Birliyinin rəhbəri Kaleb Bağırzadə və digər məhbuslar, Mərdaran məhbuslarına, Gəncə məhbuslarına azadlıq tələb edirik. Bu günləri tərtər hadisələri gündəmdədir. 2000-ə yaxın bizim igidlərimiz sındırılıb, alçaldılıb, zülüm görüblər. Amma bu günləri baş prokuror Kamran Əliyev çıxır deyir. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, mayın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 15-19,
gündüz 28-33 dərəcə isti, Bakıda gecə 17-19, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 754 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Mayın 22-sində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çağacağı, arabir yağış yağacağı, səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Şərq küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz 21-26 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.